uçun kürək, olmadı kuklalarım. Görmədim göy qurşağı, inandırmaq istədim bu yük necə ağır gəlir. Necə erkən yaşda tuta bilərəm yaşlı qolları. Bizlərə qadağan təhsil deyir ata ayıbdır sənət. Qoyurlar daha da üstünə, bərkidilir sərhəd. Öz taliyimi özüm yazmaq istəyərkən məndən istəyirlər bu sistemdə nökərə dönmək. Mən təkəm burada, kimsə yoxdur səsimi duyan. Mən güclü olmalıyam, tək başıma yolumu tapam. Məndimi yenicə ləçəylənən balaca qızıl güllər. Dibcəkdə sarılıb soldum işığa həsrət çoxdan. Hər gecə bir pəncərədən samaya baxır bir can. Düşünür yenə hansı dərd olacaq canla düçar. Bu həyat belə davam etməz, əlbət var çarəsi. Daha neçə intiharlara səbəb olacaq erkən nigah. Bu yazılı qanun deyil, insana nifrətdir. Ədalət bizə çox uzaqda, hardasa gizlənibdi. İnsanı insan anlayar sanırdım, bilməzdim ki bu bizim qədərimizdə göz açarkən ölməkmiş. Oturub min dərddən yaza bilərəm, bitməz bu. Çoxuna çətin gələr, bəlkə sən qarşısında dur. Mən deyiləm onlar üçün nə bir kölə, nə də bir qul. Haqsızlığa uğrayanların ilk azanıdır. Mən yaşaya bilmədim bu həyatı qorxmadan. Gözümü aça bilmədim ki yeni sabahlara. Sağım solum dolub tonla dərd, üstə günah. Çəkir içinə boğur bizi dərin dalğalar. Mən yaşaya bilmədim bu həyatı qorxmadan. Gözümü aça bilmədim ki yeni sabahlara. Sağım solum dolub tonla dərd, üstə günah. Çəkir içinə boğur bizi dərin dalğalar. Bu qədər zülməti mən necə yığaram bir şeirə. Yaşarkən yadlaşardı sevgisizlər, öz evində döz deyirlər. Xatirələri yığıb da qaçmaq varkən, deyilmi gələcəyinin matəminə baxmaq erkən. Şiddətlə yazdırıldı həyatının alın yazısı. 12 yaşlı bir qız qurbanıdır satıcısından, ailə xoşbəxtlik sayır və lakin ağlı sığmır kiçik yaşda tək gördüyü doğmalardan acımasızlıq. Tutdular aynasını ki bunlar elin qaydasıdır. Cehizə dönür üstündə oynadığı xalçası. Təmiz köçür qızım deyib sevinir anası. Xoşbəxtliyi bir gecə atılan qoşa güllədən asılıdırmı? O da həm yaşıdları kimi parlaq gələcək istər ki, istəməzdi o yaşda körpə tərpətsin dizlərində. Tək çarəsi susmaq oldu, gün görmək istəyir və yarım arzularını qorxub gizlədərək gözlərində. Çəkərək bir ömür özgə səhvlərinin bədəlini, başqasına qurban verir tanımamış öz bədənini. Müəllim tapşırır ailə mövzusunda inşa yazsın, sabahsı gün inşa yerinə imzalayır kəbinini. İstəyirdi gəlinci ilə oynamağı doyunca, oyuncağa alınır və bətnində daşıyır can. Bir uşaq nə biləydi necə böyüdülürdü bir uşaq. Qorxu bürünür gecələrinə, boğur onu həyəcan. Çarəsizliyinə bilmir, Xəyanətlə üzləşir, anası oturduğun yerdə deyir əyləşir. Meydin çıxsın deyir atası, qızı isə ölməzdir həyat tutunaraq qız. Divarlarla dərdləşir, didərgin düşdü bugün doğma evindən. Məhrum hər şeydən məcbur olur deyingəndən, vuran dəri başqa yerlərdəki kefindən. Arzularını uşaqlarını da görməyə tutur beşikdən. Özünə söz verir ki oxutduracaq uşaqlar, sağalmayan yarasını da tək bununla sarır sarıq. Min bir əziyyət çəkərək qırışsa da barmaqları, uşaqlarına həyat verir öz həyatı darmadağın. Mən yaşaya bilmədim bu həyatı qorxmadan. Gözümü aça bilmədim ki yeni sabahlara. Sağım solum dolub tonla dərd, üstə günah. Çəkir içinə boğur bizi dərin dalğalar. Mən yaşaya bilmədim bu həyatı qorxmadan. Gözümü aça bilmədim ki yeni sabahlara.